Xankəndi şəhərinin mərkəzi küçələrindən birindəyik. İlk baxışda bura yaşayış binasına oxşuyur. 4 mərtəbəli. Əslində isə gəlin zirzəmiyə daxil olaq. Bu harasa başqa yerə gedir, çıxır. Bir, gəlin. Bu tərəf girişdir. İki, üç, dörd. Zirzəminin otaqlarının dəmir qapıları çöldən 4 ədəd qurğu ilə bağlanır. Rütubət, bir də qəribə qoxu var içəridə. Stullar, geyimlər, bu tərəfdə dəftər, kitab. Vətən müharibəsi zamanı bura sığınacaq kimi istifadə olunub, amma əsas məsələ lap içəridədir. Qab, qaşıq, skamyalardan yataq düzəltmək istəyiblər. Mən belə başa düşdüm. Burada qapıdan yataq düzəltməyə çalışıblar. İşte bu taxta qapıdır. Gəlin o tərəfə də daxil olaq. Orada diqqətimi çəkən bir məqam var. Bir neçə çox balaca otaqlar var. Onlar nə üçün istifadə olunub hələ ki bəlli deyil. Amma onların sayı yetərincədir. Misal üçün, bir, bura, oranın qapısı yaxşı açılmır. Bura iki, daxil olaq, içərisinə baxaq. Bura növbəti həmin o tipli otaqdır. Bura və bura. Güman edilir ki, bura Vətən müharibəsi zamanı sığınacaq kimi istifadə olunub, amma əvvəllər bura həbsxana olub. Təbii ki, bunlar araşdırıldıqdan sonra bəlli olacaq. Amma burada tuneldə, həbsxana kimi tuneldə maraqlı və diqqət çəkən məqamlar çoxdur. Müharibə zamanı sığınacaq kimi istifadə olunub. Müşahidələrimiz onu deməyə əsas verir ki, sizə göstərdiklərimiz tunelin yalnız bir hissəsi idi. İndicə burada gördüm ki, tunelin elə davamı da var. Və bu tunel hara gedir, çıxır, hələ ki məlum deyil. Uzunluğu minlərlə metr güman edilən bu həbsxana tipli tunelin o qədər balaca otaqları çoxdur ki, mən artıq sayını itirdim. Bu arada diqqətimi burada girişdə bir yazı çəkdi. Həmin yazını tərcümə etməyə çalışacağam. Sığınacaq. Bu binada yaşayan insanların adlarıdır və belə başa düşdüm ki, onların burada sığınacaqda yerləşdirilməsi üçün həmin bu siyahıdan istifadə olunub. Petrosyan Rəşid Aleksandr, Mehrabyan Yevgeniya Vardan, Gevorgyan Gayane Roberti, Arutinyan Narine Vyacheslav, Grigoryan Silva, Arega Aleksandr və onların mənzillərinin nömrələri.